Ermənistan kütləvi informasiya vasitələrində güya Azərbaycana məxsus puanın vurulması barədə növbəti dezinformasiya xarakterli məlumat yayılıb. Azərbaycan Müdafiə Nazirliyindən verilən məlumata görə bu xəbər həqiqətə uyğun deyil. Azərbaycan ordusunun bölmələrinə məxsus puanlar tam tərkibdə sıradadır və itki yoxdur. Azərbaycanda gələn il əmək haqqı və pensiyaların yenidən artırılması gözlənilir. Bunu açıqlamasında Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Hadir Əcəbli bildirib. Hadir Əcəbli deyib ki, payız sessiyası sentyabrın 30-unda başlayacaq. Dünya bütün parlamentlərdə payız sessiyası əsasən növbəti ilin büdcə layihələri müzakirəsində həsr edilir və büdcə təsdiqlənir. Büdcə layihəsi öncə parlament komitələrində, sonra isə parlamentdə müzakirə olunur. Əvvəlki illərdən fərqli olaraq 2020-ci ilin dövlət büdcəsinin təxminən 40%-ə yaxını sosial məqsədlərə ayrılacaq. Bu, olduqca böyük göstəricidir. Biz əvvəllər deyirdik ki, büdcəmiz investisiya tutumlu, sosial yönümlüdür. İndi isə deyəcəyik ki, büdcəmiz tam sosial yönümlüdür, həm də sosial tutumludur. Komitə sədrinin sözlərinə görə 2020-ci ilin dövlət büdcəsində bu illə müqayisədə sosial məqsədlərə təxminən 5 milyard manatdan çox vəsait ayrılması nəzərdə tutulub. Bu vəsaitin əmək haqqının artırılması və digər məsələlərə yönləndirəcək. Ona da vurğulayaq ki, gələn ildən pensiyalar və əmək haqqında artımın olması ehtimalı var. Büdcədə sosial məqsədlər üçün ayrılan vəsaitlərin artırılması bundan xəbər verir. Hadir Əcəbli bildirib ki, büdcədə yenə də əsas məqsəd Azərbaycan vətəndaşı onun həyat şəraitinin daha da yaxşılaşdırılması olacaq. Bununla əlaqədar da hazırlıq işləri görülür. Biz oktyabrın sonunda noyabrın əvvəlində büdcəmizi təsdiqləyəcəyik. Onun dediyinə görə, payız sessiyasında bir sıra qanunlara əlavə dəyişikliklər də nəzərdə tutulub. Prezident parlamentində çoxlu sayda qanunlara əlavələr və dəyişikliklər göndərir. Bu əlavə və dəyişikliklərin böyük bir qismi bilavasitə sosial müdafiənin gücləndirməsinə yönləndir. Ucarda ölüm hadisəsi baş verib. Bugün Ağdam rayonundan məcburi köçkü 1961-ci il təvəllüdlü Arzu Əşrəf oğlu Ağayevin diş ağrısı ilə həkimə müraciət edib. Həkim onun dişini çəkmək üçün ağrı kəsici iynə vurub. İynə vurulduqdan sonra xəstənin halı pisləşib və o dərhal təcili tibbi yardım maşını ilə xəstəxanaya aparılıb. Həkimlərin səyini baxmayaraq onu xilas etmək mümkün olmayıb. Ölümün səbəblərini müəyyənləşdirməkdən ötürü tibbi ekspertiza təyin edilib. Faktla bağlı araşdırma aparılır. Ermənistanın Müdafiə Naziri David Tonayan rəhbərlik etdiyi qurumun Azərbaycan ordusunun diversiyasının qarşısını alması ilə bağlı bəyanatını şübhə altına alıb. Tonayan jurnalistlərə verdiyi açıqlamasında neytral ərazidə şəhid olan Azərbaycan əsgərinin azmaq ehtimalını istisna etməyib. Ermən naziri hadisəyə dəqiq qiymətin yalnız aparılan araşdırmalardan sonra veriləcəyini deyib. Qeyd edək ki, Azərbaycan Müdafiə Naziri sentyabrın 22-sində cəbhə boyu zonada yerləşən hərbi hissədə əsgər Abdurrəhmanov Ramil Şövkət Oğlunun yolu azaraq düşmənlə üzbəyüz mövqələr arasındakı ərazidə ermənilər tərəfindən vurulması ilə bağlı məlumat yaymışdı. Ermənistan tərəfi isə yaydığı məlumata Azərbaycan ordusu tərəfindən həyata keçirilən diversiyanın qarşısının alındığını bildirmişdi. Sentyabrın 23-də Beynəlxalq Qızıl Xaç Komitəsinin vasitəsilə əsgərimizin nəşi vətənə gətirilib və dəfn olunub. Müğənni Səyyad Əlizadənin ailəsinə itki üz verib. İfaçı qaynanası Filyar xanımın 82 yaşında dünyasını dəyişdiyini bildirib. Xəstə idi, ürək çatışmazlığından dünyasını dəyişdi. Allah bütün ölənlərə rəhmət eləsin. Bakının Sabunçu rayon polis idarəsinin 3 vəzifəli şəxsi vəzifəsindən azad olunub. Bu barədə Daxili İşlər Naziri General Polkovnik Vilayət Eyvazov müvafiq əmrlər imzalayıb. Nazirin əmrləri ilə Sabunçu rayon polis idarəsinin 14-cü polis bölməsinin rəisi polis polkovnik leytenantı Zaur Məmmədov, onun mavini polis mayoru İlkin Ələkbərov və sahə müvəkkili işlərində yol verdikləri ciddi nöqsanlara görə tutuqları vəzifədən azad olunaraq sərəncama götürülüblər. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında dayanıqlı və operativ sosial təminat agentliyinə məxsus Dost İş Mərkəzi MMC-nin direktoru dəyişib. İndiyə qədər şirkətə rəhbərlik edən Niyazi Rəhimova onun müavini Firudin Cəbrayilov əvəz edib. Xatırladaq ki, Dost İş Mərkəzi ötən il dekabrın 26-sında yaradılıb. Şirkət adı çəkilən nazirlik ilə eyni hüquqi ünvanda Bakı şəhəri Yasmar rayonu Salatın Ələsgərova küçəsi 85-də 1000 manat nizamnamə kapitalı ilə dövlət qeydiyyatına alınıb.
Azərbaycanlı aktyor Ramil Əzmov vəfat edib. Rusiyada yaşayan Azərbaycanlı aktyor uzun müddət əziyyət çəkdiyi xərçəng xəstəliyindən dünyasını dəyişib. Bu haqda mərhumun dostları məlumat verib. Qeyd edək ki, 41 yaşlı Ramil Əzmov Gənc Tamaşaçılar Teatrının aktyoru olub. Allah rəhmət eləsin. Azərbaycanın birinci vitse-prezidenti Heydər Əliyev fondunun prezidenti Mehriban Əliyeva əməkdar artist Şəlalə Quliyevaya mənzil hədiyyə edib. Əməkdar artistin özü məlumat verib. Göstərdiyi diqqətə və qayğıya görə məni 2 otaqlı mənzilə təmin etdiyi üçün Azərbaycanın birinci xanımı vitse-prezidentimiz Mehriban xanım Əliyevaya ürəkdən təşəkkür edirəm. Əziz və sevimli Mehriban xanım, siz mənim illər uzunu ən böyük problemim olan evsizlik problemimi həll etdiniz. Mənim qoca və xəstə anamın sevinç gözyaşları üçün sizə xüsusilə minnətdaram. Sizi çox sevirəm, gözəl, ürəkli insan. Artıq Şəlalə Şahvələtlən qızı da öz evi var. Dostlar, hamınız arzularınıza çatmağı diləyi ilə deyə o Instagram hesabında yazıb.